Salam uşaqlar. Bu gün mən sizə maddələr haqqında, yəni saf qarışıq maddələr, qarışıqlar neçə yerə bölünür və maddələri necə təsnif eləyirik? Biz saf qarışıq maddələrə, onları sizə bu gün izah edəcəm. Maddələr fiziki xassələrin sabitliyinə görə iki yerə bölünür: saf maddələr və qarışıqlar. Qarışıqlara biz maddə deyə bilmərik. Yəni əslində deməməliyik. Amma məcbur deyirik, belə deyək. Fiziki xassəllərin sabitliyinə görə maddələr üç yerə bölünür. Qarışıqlar maddə deyil, maddələrin qarışığıdır və saf maddələr sabit fiziki xassiyə malikdir. Qarışıqlar isə dəyişgən fiziki xassiyə malikdir. Saf maddələrdən suyu deyəcəm mən birinci sizə, niyə? Çünki suyun Sabit fiziki xassəsini sizə göstərəcəm. Yəni sabit 0 dərəcədə donur, sabit 100 dərəcədə qaynayır və sıxlığı 4 dərəcə selsidə 1 qram bölünsün santimetr kubdur. Deməli, saf maddə necədir? Sabit fiziki xassəyə malik olan maddədir. Məsələn, saf maddələrə metallar, dəmir, bizim bildiyimiz dəmir, gümüş, qızıl, auriyum, platin, kalsium Litiyum, natriyum, mis, kaliyum, sin, qurum və s. Və bunlar bu metallar səf maddələr, amma bəsit maddələrdir. Qeyr-metallarımızı da yazaq. Qeyr-metallara götürəcəyəm məsələn kükürd, oksigen, O2, xlor 2, brom 2, sonra N2, H2, O3 və s. Bunlar oldu qeyr-metalların əmələ gətirdiyi bəsit maddələr. Bizə nə lazımdır? Maddə. Məsələn, element desək, onda qeyri-metal elementləri yaza bilərik. Amma bizə bəsit maddələri yazmaq lazım olduğuna görə qeyri-metalların əmələ gətirdiyi bəsit maddələri yazırıq. Mürəkkəb maddələrdə məsələn yaza bilərəm benzol, anilin, spirtlər, 8-ci sinifə keçəcək bütün oksidlər, turşular, məsələn, ayrılıqda yaza bilərəm natrium xlor, soda, şəkər əsaslar, duzlar və s. Bir də üzvi birləşmələr. Bunlar hamısı nədir? Saf maddələr. Yəni sabit fiziki xassiyə malik olurlar. Qaynama temperaturları dəyişmir, eyni olur, ərimə temperaturları eyni olur. Qarışıqlar dəyişkən fiziki xassiyə malikdirlər, yəni fiziki xassələri dəyişir. Məsələn, tutaq ki, su 0 dərəcədə donursa, 100 dərəcədə qaynayırsa, suyun üzərinə biz gəlsək, məsələn, duz, onda bunun qaynama temperaturu dəyişəcək. Suyun üzərinə tutaq ki, şəkər gəlsək, dəyişkən fiziki xassiyə malik olacaq. Və belə yaza bilərik: su, etil spirti, su, metil spirti, məsələn, su, qum. İndi H2O yazıram, su da yaza bilərik. Su, əhəng tozu, su, yağ, su neft. Neftin dənizin üzərində qalmasını görmüsünüz yəqin ki. Bulvarda fikir versəsəz, gəmiyə minəndə gəmi bizi aparır da, pulla gəmilər. Minirsən, gəzdirir dənizin ortasına qədər, biraz uzaqlaşdırır, təzə yenidə gətirir. Məsələn, orada gəzəndə dənizin ortasına gedəndə Diqqətlə baxın, dənizin ortasında yağ təbəqəsi var, qara yağ təbəqəsi. Bax, həmin təbəqə neftdir. Və neft o deməkdir ki, suyun üzündə qalır. Neftin sıxlığı suyun sıxlığından az olduğuna görə suyun üzünə çıxır və suyun üzündə üzür. Yağ da elə, yəni neft, su və benzində suyun üzərində qala bilər su kerasində suyun üzərində qala bilər. Yəni yağ tərkibli maddələrdir bunlar. Amma qarışıq olan, amma bir ad göstərdiyimiz, məsələn, su üstə gələnsin nə, belə yazmırıq da onu biz. Məsələn, neft, neft qarışıqdır. Kerasin özü qarışıqdır. Liqroyin, benzin, benzin özü qarışıqdır. Qazoil üzvi karbohidrogenlərin qarışığıdır. Süd özü qarışıqdır. Bizim içdiyimiz süd. Fikir versəsiz yağ və süd turşusu suyun qarışıığıdır süd. Qarışıqlar bu qədər. Qarışıqlardan sonra keçək. 1-ci istəyirsiniz saf maddələri təsnif eləyək? Sonrakı dərsə qarşıqları təsnif eləyək. Saf maddələr, bəsit, mürəkkəb maddələr. Bəsit maddələr deyəndə, belə deyək, eyni növ element atomlarından ibarətdirsə, bəsit maddələr, müxtəlif növ element atomlarından ibarətdirsə, mürəkkəb maddə adlanır. Bəsit maddələrdə təsnif eləyirlər. Qeyri-metalların əmələ gətirdiyi bəsit maddələr, bir də Metalların əmələ gətirdiyi bəsit maddələr. Metalların əmələ gətirdiyi bəsit maddələr belə deyək, bir atomlu olub, yəni bir atomlu yazılır. Mendeleyev cədvəlində gördüyümüz metalların formuları həm onların elementlərinin göstərir, həm bir atomun göstərir, həm də metalın özünün bəsit maddəsini göstərir. Yəni məsələn natrium həm elementdir, həm maddə kimi yazırıq. Gümüş, qızıl, platin, xrom Mis, sink, mangan, divə, osmiyum, litium, natrium və s. belə deyək. Məndiliy cədvəlində bütün qırmızılar, hidrogen və heliumdan başqa metaldır, bir də bütün göylər metaldır. İndi keçdik qeyri-metallara. Qeyri Qeyri-metalları isə qeyri-metalların əmələ gətirdiyi maddələr. Bir atomlu helium, neon, argon, kripton, xenon Raton. Qaz halındadır. Bir atomlu qaz. Sonra keçdik. İki atomlu qaz. Xlor, flor, azot, oksigen, hidrogen. Sonra iki atomlu maye brom 2. Iki. i̇ki atomlu bərk iyod 2. 3 atomlu qaz O3, 4 atomlu P4, bir də 8 atomlu bərk S8. Bir də var, qeyri-metalların əmələ gətirdiyi bəsit maddələr, 1 atomlu bərk bor, silisium, karbon. Bir də sizə istisna deyim ki, karbon karbon 60, karbon 70 Bəhsit maddəyə əmələ gətirir pullerin. Keçdik mürəkkəb maddələrə. Mürəkkəb maddələr də iki yerə bölünür: üzvi maddələr və qeyri-üzvi maddələr. Üzvi maddələri keçəcəyik, çox üstündə dayanmıram. Karbohidrogenlər, karbohidratlar, karbon turşuları, aldehidlər, spirtlər, zülallar. Bunlar hamısı nədir? Üzvi birləşmələrdir. Qeyri-üzvi birləşmələr, oksidlər, əsaslar, turşular və duzlar. Bunlar nədir? Qeyri-üzvi birləşmələrdir. Yəni mürəkkəbəsi də mürəkkəb maddələr bu qədər. İndi keçək qarışıqlara. Qarışıqlar. Qarışıqlar iki yerə bölünür. Qarışıqlar nədir? Dəyişən fiziki xassiyə malikdir. Bunu bildik. Deməli, qarışıqlar iki yerə bölünür: eyni cinsli qarışıq və müxtəlif cinsli qarışıq. Eyni cinsli qarışıq homoqendə deyirlər. Müxtəlif cinsli qarışığa heterogen deyirlər. Homogen nədir? Homo eyni, genus isə mənşədir hetero müxtəlif genusizə mənşə. Eyni cinsli qarışıq dedikdə, yəni biz qarışdırdığımız maddələr, hansı ki, məsələn, su və duz, su və şəkər, həll edicinin tərkibində həmin qarışıq görsənməsin, yəni qarışıqların hissəcikləri gözlə görünməsin. Yəni bu o deməkdir. Məsələn, şirin çay içirik biz şəkərin kristallarını şirin çayın içində görürük? Yox, görmürük. Deməli bu nədir? İncizli qarışıq. İndi mən sizə incizli qarışıqların, həm ayırma üsullarının, həm də ayırma üsulları hansı qarışıqlara tətbiq olunur, onları mən sizə yazacağam. 1. Buxarlandırma. Buxarlandırma üsulu ilə su və duz, başqa duzları da ayırmaq olar, yəni. Əsasən natrium xloru ayrılırlar və qaynadırlar. Su buxarlanır, yerdə duz qalır. Bu olur buxarlandırma üsulu. Və buxarlandırma üsulundan həm də su və hxlor, su və nh3, su və karbon qazı qarışığını həm də buxarlandırma yolu ilə ayrılırlar. Və bu necə olur? Hxlor, nh3 və co2 qazdır aqriqat halına görə. Və bu qazlar suda həll olur, qızdırırlar. Məhllulu azacıq qızdırsaq belə həmin qazlar Məhluldan uçacaq. Əslində adi vəziyyətdə də uçurlar, amma qızdırdıqda daha tez ayrılırlar həmin qazlar sudan. Buxarlandırma üsulundan istifadə edib ayırdığımız qarışıqlar maye, bərk, homogen qarışıq və maye, qaz homogen qarışıqdırlar. Keçdik ikinci kristallaşdırma. Kristallaşdırma üsulu buxarlandırmanın elə bir çi qardaşıdır. Niyə? Çünki çox bənzəyir. Nəyi fərqlidir? Kristallaşdırma üsulunda yarıya qədər buxarlandırmadan istifadə edirik. Məsələn, şəkər ilə su qarışığını biz müəyyən temperatura qədər, müəyyən vaxt müddətində biz qaynada bilərik. Yazıram kristallaşdırma və Həmin temperaturda, e, çox qaynadanda şəkər suyun tərkibində yana bilər. Yəni şəkərin tərkib hissələri dəyişə bilər. Elə belə ki, su qaralır. Özünüz qaynadın görəcəksiniz. Yəni birinci yazıram, şəkər, şəkər su qarışığı kristallaşdırma üsulu ilə ayrılır. Amma bir fərqi odur ki, kristallaşdırma üsulunda suyu müəyyən qədər buxarlandırırıq, sonra dayandırırıq. Çünki çox qaynatsaq Şəkər suyun içində yanacaq. Və həmin suyun tərkibində olan az azıq suyun tərkibində olan şəkər vaxt keçdikcə kristallaşaraq, yəni tutaq ki, axşamdan səhərə qədər qoy, kristallaşacaq su buxarlanacaq tədricən, uçacaq gedəcək, qalacaq yerdə şəkərin kristalları. Məsələn, bunu biz həyatımızda görmüşük. Demək olar ki, hamı görüb harda? Biz səhər-sər şirin çay içirik, düzdür uşaqlar? Şirin çay içəndə ən çox analarımız bunu gözlə görüb, yəni şahid edirlər. Stəkan qalır, yuyulmur, qalır stolun üstündə. Və əgər görməmisinizsə, bunu tətbiq edə bilərsiniz. Və həmin stəkanın içində şirin çayın azacıq suyu qalır və siz onu içmirsizdə, bir damcıdolsa da qalır. Həmin bir damcı səhərdən axşama qədər qalır. Biz gedirik işimizə, güzmüzə, məktəbə və ya xod valideynlərinizin işinə. O təsadüfən qalır son üstündə yuyulmur. Və həmin şirin çay bel suyu quruyur, yəni suyu tədricən buxarlanır. Buxarlanandan sonra yerdə qalır şəkərin kristalları və gəlir o stəkan tapmırıq məsələn. Biz götürürük o stəkanı yuymağa. Əlimizi salırıq stəkanın içinə. Görürük ki, stəkanın içində xırçıxırc əlimizə nəsə dəyir. Suyun altına gətiririk stəkanı, soyuq suda gec gedir həmin kristallar, çünki həll olması zəif olur, amma isti suda tez yuyuruq və o kristalları aparırıq. Həmin o hadisə bizim əlimiz toxunan kristal şəkərin kristallaşmasıdır. Yəni bu kristallaşdırma üsulu və kristallaşdırma üsulu nəyə əsaslanır? Əsasən həll olma qabiliyyətlərinin müxtəlifliyinə əsaslanır. İndi deyəcəksiniz ki, niyə? Kristallaşdırma üsulundan tək şəkər ilə suyu ayırmırlar. E, bəzən duz, duz, yəni iki duz olur ki, suda həll olur. Və biz bunu ayırmaq üçün bir duzun həll olması az olur və həmin o duz suyun dibinə çökür və biz həll olması çox olan, həll olması çox olan hansı ki duz var. Suda həll olub görsəmmiri, o suyu tökrürük başqa bir qaba və həmin o kristal olan suyu, ıı, kristal olan duzlu suyu, başqa bir duzlu suyu kristallaşdıraraq ayırırıq. Yəni su tədrizən yenə buxarlanır, şəkər necə stəkanın içində qalmamışdı, elə ayrılır. Yəni ona görə kristallaşdırma üsulu həll olma qabiliyyətlərinin müxtəlifliyinə əsaslanır. İndi keçdik 3-cü usula, distilley usulu. Distilləy usulu nəyə əsaslanır? Qaynama temperaturlarının müxtəlifliyinə. Yəni bu nə deməkdir? Məsələn, qab götürürük, içində etil spirti var, bir də su var. Və bunu ayırmaq üçün tərkib hissələri gözlə görünmür, yəni homogen qarışıqdır. Mən burada yaddan çıxdım, bunu demədim. E, kristallaşdırma üsulu ilə ayrılan qarışıqlar bərk, maye, homogen qarışıq eyni cinsli. Distilləyici üsulu ilə ayırma üsulunda isə maye-maye homogen qarışıq. Və etil spirti su qarışığını biz ayırmaq üçün distilləyici üsuldan istifadə edilir. Distilləyici üsul nədir? Yəqin ki, suyun distilləsinə eşitmişik. Suyu çirkli maddələrdən ayırmaq üçün yenilər qaynadırlar və suyun buxar halı borulardan keçərək kondensasiya edir, yəni buxardan suya çevrilir. Çevriləndən sonra tökülür. Qaba və çirkli maddə qalır qabın içində, su da kondensasiya edib başqa qabın içinə tökülür. Və bu olur distillə. Amma etil spirtin suyun distilləsi adından məlum olduğu kimi qaynama temperaturlarının müxtəlifliyinə əsaslanır. Nə deməkdir? Yəni etil spirti 78 dərəcədə qaynayır, su isə 100 dərəcədə qaynayır. Etil spirtinin qaynama temperaturuna qədər qaldırırıq. Termometr gəlib 78 dərəcədə dayananda buxarlanaraq borudan qaba kondensasiya edib töküləcək. Yəni borunu soyuduruq biz. Həmin borudan soyuq boru olduğuna görə etil spirtinin buxarı, yəni qaz halında olan etil spirti soyuyaraq qaba maye şəklində töküləcək. 4-cü üsula baxaq, xromatoqrafiya. Xromatoqrafiya üsulu nədir? Rəngli maddələri ayırmaq üçün istifadə olunan üsul deyil, bu səhv ifadədir. Qaz və maye maddələri bərk maddənin səthində udulmasıdır. Nəyə əsaslanır? Adsorbsiya qabiliyyətlərinin müxtəlifliyinə əsaslanır. Nə deməkdir? Yəni adsorbsiya udma qabiliyyəti deməkdir. Məsələn, e, tutaq ki, bir bərk maddədir, məsamələri var və qaz halında olan maddələr gəlir, girir həmin məsamələrə. Bu olur adsorbsiya qabiliyyəti. Yəni həmin bərk maddə, hansı ki, bu bərk maddə var, udma qabiliyyəti çox güclüdür. Məsələn, buna kömürü göstərə bilərik misal və özündə saxlayır. Aspiratoru misal göstərəm sizə. Qaz sobasında biz yemək bişirəndə Adsorbtorlarımız çoxu kömürlü olur. Kömürlü nə deməkdir? Yəni yemək bişirdiyimiz buxar, yəni yeməyin buxarlarının hamısının həmin kömür udur özünə və bu da nə, nə hadisəsi olur? Adsorbsiya hadisəsi. Yəni üsul nədir? Ayırma üsul nədir? Xromatoqrafiya üsulu. Və adsorbsiya qabiliyyətinin əksi isə desorbsiyadır. Məsələn, rəngli çay nə var içində? Rən və su. Biz həmin rəng və suyu ayırmaq üçün adi salfetkadan istifadə edə bilərik. Salfetkanın üzərinə həmin rəngli saı töksək və 1 saat gözləyin, salfetka qurusun. Özünüz görəcəksiniz ki, rəngli hissə ortada, suyun hissələri isə qırağda salfetkəyə hopub. Yəni suyun udulma qabiliyyəti yüksəlidir və keçdik müxtəlif cinsli qarışığa. E, müxtəlif cinsli qarışıq heterogen qarışıqdır, yəni nə deməkdir? Heç ki, qarışığı təşkil edən hissəciklər gözlə görünür. Məsələn, ümumi e, misal göstərim sizə: su və qum, su və əhəng tozu, maqnit və kükürd və s. Keçək üsula. Birinci üsul - durultma. Durultma üsulu nəyə əsaslanır? Sıxlıqların müxtəlifliyinə. Yəni durultma üsulu iki yerə bölünür. Bir ayrıcı qıfılə ayrıcı qıfılı mən sizə sol tərəfdən yuxarı hissədə göstərəcəm. Ayrıcı qıfın e, xüsusi qranı var və biz qranı bağlayırıq, yağ və suyu həmin qabın içinə tökrük və görürük ki, qarışığı yağ üstdə, su isə altdə qalır və qranı açırıq, qrana açanda su tökülür. Yağ isə kran açatanda kranı tez bağlayırıq və bu yağ ilə suyun ayırma üsulu olur. İndi keçdik çöktürmə üsuluna, ikinci çöktürmə üsulu. Çöktürmə üsulu su, kəpək, qum. Bu da sıxlıqların müxtəlifliyinə əsaslanır. Bu nə deməkdir? Kəpək ilə qum sıxlıqları fərqlidir. Kəpək sıxlığı aşağıdır, ona görə yuxarı qalxır, sıxlığı azdır. Qum isə sıxlığı çox olduğuna görə aşağı düşür. Yəni biz Həmin suyun dibinə çökən qumu kəpəkdən, suyun üzündə olan kəpəkdən ayırmaq üçün suyun üzündə olan kəpəyi əyərək, qabı əyərək tökürük başqa bir qaba və kəpək başqa qaba tökülür, qum isə qalır suyun üzündə. Həmin qumulu suyu isə biz filtr kağızından istifadə edərək süzmə üsulu ilə ayıra bilərik. Və həmin üsuldə filtr kağızında qumlar qalır və su tökülür qabın içində. İkinci üsul isə filtirləmə üsulu. Filtirləmə üsulu baxələməni göstərdim bayaq və çökdürmə üsulunun bir hissəsində istifadə olunur. Filtirləmə üsulu su və qumu ayırmaq üçün istifadə olunur. Bu da sıxlıqların müxtəlifliyinə əsaslanır. Üçüncü maqnitlə ayırma. Maqnitlə ayırma üsulunda e, məsələn fərqi yoxdur. Nə xırda qarışıq olur olsun, həmin xırda qarışığın qarışığın tərkib hissələrindən biri dəmir olmalıdır. Yəni kükürd də ola bilər, məsələn qum da ola bilər. Qum, dəmir tozu, kükürd, dəmir tozu, fərqi yoxdur. Və həmin qarışığı biz maqnit suyu ilə ayırırıq. Yəni maqnit parçasını yaxınlaşdıranda burdan dəmiri çəkəcək. Və bir qarışıq da var, duz, qum qarışığını necə ayırmaq olar? Birinci nəyinərik? Əvvəlcə suda həll edirik. İkinci, suyu qumdan təmizləmək üçün süzürük. Üçüncü isə su qalır, duzlusun və həmin suyu buxarlandırırıq və beləcə duz ilə qum qarışığını ayıra bilərik. Qarışıqlar bu qədər. Gələn videomda görüşənədək.